Gəl, gəl. Mən maşın vurdum ha. Gəl. Qas var, ha, saxla. Ben arkasında qəşəng yazmışam. Saxla ha. Bilirsən, sən burada qoyacaq qasası. No. Saxla. Saxla bunun qabağında, düş maşından. Paltarımıza bak. Götür silahı. Uzaqlaşsın. Kömək basarsan. Basma. Ah. Ucu çox maşınlar məzilər. Hə, nədir, gedir də beynim, gedir. Mənim ağarım, mənlik deyil axı. Neysə, tez sürüyorum. Polis zət gəlib, qas, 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 qas. Daha elə bilməyin, tapancanı adam öldürür. Amma yox, yox, yox. Polisdən qorxuram. Tutsam mən 4 5 Allah bilir həmişəlik. Sonra mən həbsə doyarmadım, doyarmadım. Həbsə də girmək istəmirəm, çünki çox pis yerdir. Boşuna mı? Ay, axşam da düşdü vəsə. Qabağına bax, da qabağına bax. Polnu qaza basar. Hoppa. Porsche da qoy biraz pula girsin ya. Ama qaza eləyəcəm. Oo, oo, maşın uçdu. Arxa boş, aa, qaz, aa, tormoz işləmir. Tormoz işləmir, nə oldu maşına? Ayda, bu rol da düzəlmir, rol da getmir, dönmür, dönmür. Şu, ümidimiz azaq budur. Aa, yox. Aa, belim, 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 belim. Yox, daşa girəcək, yox. Dostum, qazaya düşdüm. Aa, su çək, su çək. Oo, başım ağrıyır. Düş maşından düş. O zaman başladı bu değil. Var. Tapancalarımız çox heyecanlı. Tapancaları görün ki, nə qədər tapancan qaldı. Ayda elə tək budur. Ayda elə tək budur. Bu nədir neysə? Başım bura. Qəşəng bir maşın tapmalıyam, qəşəng. Qəşəng maşın oxşayır əslində. Amma polis var, amma polis var. Oğurlasaq da biz. İkisi qəşəng deyə vaxtında söndürsən, beynim getdi. Maşınlar da işığı yoxdur ki, axşam heç yolu. Dostlar, şu kurye deyə girdim. Mən də bilmirəm nə iş görürəm, ya tapancaya cəmaatı döyürəm, ya taksi işləyirəm, ya kuryer işləyirəm. Kuryer deyəndə ya, gördüyüm adamlar gəlib toxu satacam, bəlkə yemək sataram, bilmirəm nə. Hayda, yolu müharibələrə. Hoppala. Müdür deyir ki, qabaqda toxu götürməlisən, orada o gətirməlisən mənim yanıma. Müdür deyir ki, gətirərsən yanıma. Maşın qəşəngdir, Cadillac deyə deyəsən. Bu nədir, Range Rover'dir. Neysə. Bir daha gələm. Bəlkə toxu götürəyim. Çünki müəllim tapşırıb kodumu da atıb. Bunu keçim. Tez, tez. Dön, saxla, saxla. Düş. Deməli, aha, müdür yığır. Alo, hə müdür. Hə, gəldim, atdığınız konuma gəldim. Aha. Yaxşı, bu yerin içindədir. Hə, bildim, bildim, bildim. Vəsə, danışdım, qurtardım. Usta! Şef! Ha, bunu. Usta, mən şeydir, müdürüm deyir ki, müdürümün adı nədir? Müdürümün adı, yadımdan çıxdı. Hə, Mustafa, Mustafa. Dostlar, üzr istəyirəm, xəstəyəm deyə. Şey, burnum ağrır. Üzr istəyirəm. Qərib adı qoydum Mustafa. Dostlar, Mustafa gördüğünü tanımıram mən. Necə tanımırsan? Bura bəs tıxı qoymayırlar axı. Bizə kilosu 100 desəm manat diyor onu. Ha, tuxunu da götürdüm. Sağ ol dayı. Sağ ol baba sağ ol. Neyse, odu da mənim oldu qəribə deyim Mustafa. Adam var bir dənə. Biz belə burada kesim. Maşın da. Lada deyə. Müəllimin nə qədər pulu var? Mənə verdiyi maşına bax. Əslində maşın da maşın deyə. Neyse, gedək ev 18-ə. Tez-tez müəllimin yanına. Aha müəllim yığır. Alo müəllim. Alo. Müəllim nə olub? Mən nə olub müəllim? Hər müəllim nə olub bəli? Gəl burada mən sənə bir dənə konum atacağam. Get ora. Konumda bir dənə bahalı qəşəng bir dənə maşın var. Maşın. Nə müəllim? Çəyətçidir, çəyətçi. Nə deyirsən bala? Heç nə müəllim, heç nə. Siz danışın. Hə, mən konum atacağam. Get o konuma. Sən duxunu mənə gətir. Duxunu qoyandan sonra gedirsən. Nə oldu orada? Nə qırdın? Nə? Nə qırdın niyə? Müəllim heç nə, mən gətirdim evizə. Hə, buradasan. Elə mən sənə burada deyərəm. Neyse, yüzü verdim ben. Oh. Bezdim, bezdim. Bu da mən. Neyse, verim arxaya. Müəllimin atdığı konuma gedim. Mənim də konum atmayıb, be. Neyse, mən ona şimdi gedim. Göz bir daha böyle şeyli. Hoppala. Maşın da üstü başqa diyor. Valla. O ne oldu? Qolum. Yaxşı dostlar, bugünkü videomuz bu qədər. İnşallah xoşunuza gələr. Xoşunuza gəlsə like atıb abunə olarsınız. Sağ olun dostlar, salamat qalın.